Salam dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə məsiyəsi bloqer Orxan Ağayevdir. Əli Həsenov bilirsiniz ki, Türkiyədədir və müalicə alır. Və bu günləri belə bir post paylaşıb ki, vicdanınız olsun, imkan verin, ailəmlə öz problemlərimi həll edeyim. Əli Həsenov. Ay vicdansız. Səndə vicdan var? Hə? Bəs insanları günahsız yerə Türmələrə basanda deyirdin ki, İlham Əliyev yoludur, Heydər yoludur. Nə oldu? Hə? Quyruğu qapa arasında qoydular. Bu İlham şoudur. İlham yanada şou göstərir xalqa. Amma hər biriniz bilin ki, yığdığınız yığdığınız var, dövlət, sərvət. Hamısı xalqın puludur o ona görə də irin qan quşacaqsınız. Balalarınızdan çəkəcəksiniz. Nəvələrinizdən çəkəcəksiniz, köcücələrinizdən çəkəcəksiniz. Necə ki İlham Əliyev balalarından çəkir. Heydər Əliyev xəstə. Leyla Əliyeva da narkoman. Baxın, siz də bilsiniz. Və Azərbaycan da troll ordusu yaratmışdır Əli Həsanov. Mediyanı muhacirlərin üstünə tökmüşdün. Niyə sakitləşdilər? Hə, pulları kəsildi. Sən çox adamlara pul buraxmısan. Amma onları indi də quşacaxsan, onlarla birlikdə. Çünki İlham Şov başlayıb. Yenə də İlham Şov şou göstərir xalqa. İlham Əliyev güya dibil bilmirdi ki, sən bu xalqın başına hansı oyunları açmısan. İndi türtəlib, ayılıb ki, sən də mə Əli Həsanov korrupsioner imiş. Sənin İlham Əliyev, insində sən olmaqla bütün hakimiyyətin korrupsionerdir. Sizin bir cəzanız var. O da ki, dizlərinizi yerə qoyub şallaqlamaq lazımdır sizləri ki, başqa diktatorlara görk olsun. Əcəlab yığını yap. Siz Şeytan Zəqqum ağaclarıda sizin o yapın ağacı Zəqqum ağacıdır. Siz hamınız bir şeytansınız. Siz anamızın əmceymikəsənlərdansınız.